İndiki Ermənistan bizim torpağımız. Albert Adarımovun el işi Bakıdadır. DTX Ruben Vardanyanın həbsiyle bağlı məlumat yayıb. Tərəflərin geniş təşkilatı görüşüb. Nəzərdə tutulan nəticə. Yəni də hardasa bir mina partladı. Gününə qədər mövcud olan qondarma rejim. Onların xəstəliyi var burada. Ölkədən və dünyadan xəbəriniz olacaq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Orxan Hüseynzadə Ağdaş rayon icra hakimiyyətinin başçısı təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Xatırladaq ki, avqustun 7-sində Tofiq İbrahimov Ağdaş rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Prezident İlham Əliyev Bakı Dəmir Yol Vağzalının və metronun 28 may stansiyasının qarşısındakı ərazidə aparılan abadlıq və yenidən qurma işlərindən sonra yaradılan şəraitlə tanış olub. Dövlət başçısına Puşkin küçəsinin Azadlıq prospekti ilə birləşməsindən, Dilarə Əliyevə küçəsi ilə kəsişməsinə dək olan hissəsində görülən işlər barədə məlumat verilib. Bildirilib ki, ərazidə ümumi sahəsi təqribən 2300 kvadrat metr olan yaşıllıq yaradılıb, İtaliyadan gətirilən 200-dən çox ağaç, 15 mindən çox kol əkilib, işıqlandırma işləri aparılıb və müasir oturacaqlar quraşdırılıb. Qeyd edək ki, elə 28 may metro stansiyasının ətrafındakı parkla bağlı geniş reportajımız olacaq. Elə həmin reportajı buraxılışımızın irəliləyən dəqiqələrində təqdim edəcəyik. Prezident İlham Əliyev Somalinin Azərbaycanda yeni təyin olunan səfiri Fatuddin Ali Muhammedin etimadnaməsini qəbul edib. Dövlət başçısı ticarət, iqtisadiyyat və digər sahələrdə əməkdaşlığın genişləndirilməsi üçün yaxşı potensialın olduğunu bildirib. Söhbət zamanı müxtəlif səviyyələrdə təmasların önəminə toxunulub. Beynəlxalq təşkilatlar, o cümlədən İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində əməkdaşlıqdan məmnunluq ifadə olunub. İspaniyanın baş naziri Pedro Sanchez COP29-da iştirak edəcək. Bu barədə Prezident İlham Əliyev İspaniya Krallığının Azərbaycanda yeni təyin olunan səfiri Cristina Latorre Sancho'nun etimadnaməsini qəbul edərkən deyib. Pedro Sanchez'in COP29-da iştirakından məmnunluğunu bildirən dövlət başçısı vurğulayıb ki, bu İspaniya tərəfindən hökumət sədri səviyyəsində ölkəmizə ilk səfər olacaq. Səfər çərçivəsində keçiriləcək görüşlərin iki tərəfli münasibətlərin inkişafına yeni təkidlər verəcəyinə ümidvarlıq ifadə edilib. Ermənistan tərəfi Azərbaycanla sərhəddəki kənddə oktyabrın 31-də üzərində xaç olan bayrağı endirib və xaç olmayan dövlət bayrağı qaldırılıb. APA-nın əldə etdiyi məlumata görə oktyabrın 31-i axşam saat 6-7 radələrində Voratan kəndinə qaldırıcı kran gətirilib və üzərində xaç olan bayrağı endirilib. Yerində Ermənistanın üzərində xaç olmayan dövlət bayrağı qaldırılıb. Xatırladaq ki, oktyabrın 8-i Ermənistanın sərhəddə qaldırdığı bayraqların üzərində səlibçi xaçları əks olunmuşdu və xaçlı bayraqlar Görüşsün, Şurnuxu və Vorotan kəndlərində qaldırılmışdı. Azərbaycan və Ermənistan arasında sərhəddə Azərbaycan və Ermənistanın baş nazirlərinin müavini Şahin Mustafayev və Mihir Qriqoryanın sədrliyi altında iki ölkə arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının 10-cu görüşü keçirilib. Görüşdə tərəflər növbəti mərhələdə delimitasiya işlərinin həyata keçirilməsi üçün sərhəd xəttinin sahələrinin hissələrinin ardıcıllığı məsələsi ətrafında fikir mübadiləsi aparıblar. Delimitasiya işlərinin görülməsinin qaydası üzrə müvafiq təlimatların layihələrini müzakirə ediblər. Həmçinin növbəti görüşün keçirilməsinin tarixini və yerini işçi qaydada müəyyənləşdirmək barədə razılığa gəliblər. Komissiyaların görüşü başa çatdıqdan sonra Şahin Mustafayev və Mihir Qriqoryan ayrıca olaraq nəqliyyat kommunikasiyaları məsələlərini müzakirə ediblər.
Birinci Qarabağ müharibəsində itkin düşdüyü hesab edilən və şəxsiyyəti müəyyənləşdirilən şəhidlərin vida mərasimi keçirilib. Onlardan biri Maşdağa Şəhidlər Xiyabanında, digərləri isə doğulduqları rayonun Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Birinci Qarabağ müharibəsində itkin düşdüyü hesab edilən və şəxsiyyəti müəyyənləşdirilən şəhid Ələkbər Babayevlə vida mərasimi onun Sabunçu rayonu Bakıxanov qəsəbəsi Akif Mustafayev küçəsində yerləşən evində baş tutdu. Daha sonra nəşin qalıqları Maşdağı qəsəbəsi Şəhidlər Xiyabanında torpağa tapşırıldı. 1992-ci il noyabrın 11-də Ağdərə rayonunda itkin düşən Ələkbər Babayevin meytinin qalıqları Tərtər şəhər məzarlığında aşkarlanıb. 92-ci il 11 noyabr çıxdı, o çıxmağına çıxdı. Şükür bugün bizə bugün gəldi, çıxdı yanımıza. İndi bilərik ki, yanımızdadır. Hər dəfə gedərik, gələrik. 32 ildir mən Ələkbərimi gözləyir. Qovuşdum, sağ olsun hükümətimiz. Mən çox gözləyirdim qardaşımı. Bir neçə dəfə dedim ona ki, ay Ələkbər, sən döyüş belə şeydir ki, burada itki var, yani çetindir, döyüş çetindir. Yüreği var idimde. Ona da ben mert, gayretli, vətənsevər, düşmənə nifrət edən kimi bir oğul kimi tanıyıram. Birinci Qarabağ müharibəsində itkin düşən İsmət Piriyevlə vida mərasimi doğulub boya başa çatdığı Göyçay rayonunun Çərəkə kəndində keçirildi. Şəhidin nəşi kənddəki Şəhidlər Xiyabanında dəfn olundu. 1975-ci il yanvarın 8-də anadan olan İsmət, 1994-cü il yanvarın 7-də Füzuli rayonunun Əbdürrəhmanlı kəndi istiqamətində itkin düşüb. Bugün çox şükür Allahın böyüklüyünə, bəli, cənab prezidentimiz İlham Əliyevin bəli, doğduğun böyük siyasəti nəticəsində onun dövlətimizə, xalqımıza göstərdiyi bu xidmətə nəticəsində bizim bu balalarımız artıq tapıldı. Yəni mənim qardaşım tapıldı. Bu gün mən çox sevinirəm, mən də belə deyərdim ki, çünki gözü yolda qalmaq çox pis şeydir. Ağdamın Yusifcanlı kəndində naməlum şəhid kimi dəfn edilən, birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Cahangir Səfərovla vida mərasimi rayonun Quzanlı qəsəbəsində baş tutdu. Onun nəşi Quzanlı qəsəbə Şəhidlər Xiyabanında dəfn olundu. 30 ildir onu gözləyirik biz. Həm kədərli, həm sevişdik. Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Şahid Məmmədovla isə Şəki rayonunun Zeyzid kəndində vida mərasimi oldu. Daha sonra şəhidin nəşi Zeyzid kənd qəbristanlığında dəfn olundu. Bugün əmimin şəhidlik xəbəri ilə həm qürur duyuram, həm fəxr edirəm ki, əmim yüksək zirvədədir. Necə demişlər, torpaq su ilə qarışarsa palçıq, qanına qarışarsa vətən olar, vətən sağ olsun. Şəhid Ramiz Mahmudovla Zakatala rayonunun Aşağı Tala kəndində keçirilən vida mərasimi başa çatdıqdan sonra onun nəşi kənd qəbristanlığında dəfn olundu. 30 ildə olduğum həsrətdə qardaşımı bugün bilirəm ki, qəbiri var, yeri var, yurdu var. İtkinlərin, tapılmamışların qəbirləri də, nəşləri də tapılsın, onlar da mənim kimi sevinsinlər. Mühibbət Mustafayev isə Tərtər rayonunun Seydimli kənd qəbirstanlığında dəfn olundu. Mühibbət 1974-cü il martın 15-də Kəlbəcər rayonunun İsti Su qəsəbəsində anadan olub. O, 1993-cü il martın 27-də Kəlbəcər rayonunun Bağırsaq kəndi istiqamətində itkin düşüb. COP29-dan bağlı tətbiq ediləcək nəqliyyat planı bəllidir və aidiyyəti qurumlar bugün detalları açıqlayıb. Xüsusilə bir müddət öncə bölgədən gələn avtomobillərin paytaxta hərəkətində məhdudiyyətlərin tətbiqi ilə bağlı söz-söhbətlər yayılmışdı. Elə bu məsələdə aydınlaşdı, postların qurulacağı deyilir. Təfərrüatları bizimlə canlı bağlantıda olan əməkdaşımız Gülnar Ələmdər qızı danışacaq. Gülnar, axşamın xeyir olsun. Buyur, sözü sənə verirəm. Təfərrüatları eşidək. Axşamınız xeyir olsun Səlminə. Sizi və tamaşaçılarımızı salamlayıram. Ölkəmizdə keçiriləcək olan böyük miqyaslı, mötəbər bir tədbirin, yəni COP29-un keçirilməsinə artıq sayılı günlər qalır. Məlum məsələdir ki, bununla bağlı bir sıra yeniliklər həyata keçirildi, xəbərlər yayıldı. Yayılan xəbərlər sırasında geniş müzakirələrə səbəb olan məsələlərdən biri də bölgələrdən paytaxta üz tutan nəqliyyat vasitələrinə qoyulacaq məhdudiyyətlərlə bağlı idi.
hansı ki, hətta bəzi mənbələrdə tarixlər də qeyd olunurdu ki, noyabrın 5-dən və ya 11-dən həmin nəqliyyat vasitələrinə məhdudiyyətlər qoyulacaq, amma bu xəbərlər tamamilə əsassızdır. Hörmətli tamaşaçılar, Gülnarla canlı bağlantımızda texniki problemimiz oldu və biz qarşıdakı dəqiqələrdə yenidən onunla canlı bağlantımızın davam eləməyinə cəhd eləyəcəyik. Elə COP29-la bağlı xəbərlərimiz var, onları diqqətinizə çatdıracağıq. Bəli, COP29 konferansına hazırlıq proseslərinin tamamlanması ərəfəsində iştirakçılar üçün məlumat dəstəyinin təmin edilməsi məqsədi ilə çağrı mərkəzi fəaliyyətə başlayıb. Bu barədə əməliyyat şirkətindən məlumat verilib. Mərkəz ənənəvi zəng xidməti ilə yanaşı müxtəlif rəqəmsal platformalar vasitəsi ilə də əlaqə yaratmaq imkanını təklif edir. Belə ki, COP29 konferansı ilə bağlı hər hansı sualı olan şəxslər qurumun rəsmi internet səhifəsi üzərindən canlı chat, WhatsApp və Telegram üzərindən birbaşa əlaqə və yerli zənglər üçün ödənişsiz olan 10-29 qısa nömrəsinə zəng edərək məlumat ala bilərlər. Bundan əlavə ilkin mərhələdə çağrı mərkəzi həmçinin interaktiv səsli cavab sistemi və chatbot kimi özünə xidmət vasitələri ilə də məlumatlandırma xidmətlərini göstərəcək. Bəli, bir neçə aydır davam edən təmir işlərindən sonra 28 may metrosunun qarşısındakı meydan yeni görüntüsü ilə sakinlərin istifadəsinə verilib. Ərazi həm yeni görkəmi, həm də rahatlığı ilə seçilir. Bakı Dəmir Yol Vağzalının və metronun 28 may stansiyasının qarşısındakı meydanda abadlıq və yenidən qurma işləri tamamlanıb. Ümumi sahəsi 3,5 hektar olan ərazinin təqribən 2300 kvadrat metr hissəsində yaşıllıqlar salınıb. Yenidən qurma işlərindən sonra ərazidə köhnə döşəmə örtükləri yenilənərək qranit üzüklərlə əvəz edilib, eyni zamanda ərazidə 200-dən çox ağac və 15 mindən çox kül əkilib. Avtomobillərin əraziyə girişi tamamilə ləğv edilib və yerində belə avtobus zolağı salınıb və eyni zamanda iki müasir üslublara cavab verən dayanacaq inşa edilib. Avtobus zolağı ilə yanaşı piyada və velosiped zolaqları da yaradılıb. Sakinlərin rahat istirahat edə bilməsi üçün ərazidə müasir üslubda oturacaqları quraşdırılıb, eyni zamanda fəvvarə inşa edilib. Əlvər dəhşət idi. Maşın bir-birinin üstündə, yoldan keçmək mümkün deyirdi, qaçırdın ora, qaçırdın. İndi demək mümkün deyir, prosto super. Çox rahatçılıq, görsün nə qədər adam var, hamı sevinir. Yoldan o tərəfə keçmək olmurdu. Bilmirdin ki, məsəl üçün, maşından mı özü qoruyasa, nə bilim, belə də yəni çox çətinlik. Elə çox gözəldi, bəli, bəyəndim. Çox əla. Ərazidə elektriklə işləyən avtobuslar üçün 4 enerji doldurma məntəqəsi də quraşdırılıb. Səbinə Əsənova, Cavad Qədirov, ARB Xəbər. Hörmətli tamaşaçılar, bir qədər əvvəl Gülnarla canlı bağlantımızda problem yaşadıq və elə indi yenə o bizimlə bağlantıdadır. COP29 günlərində tətbiq ediləcək nəqliyyat planı ilə bağlı ətraflı məlumat verəcək. Gülnar, bir daha hər vaxtın xeyir olsun, eşidək səni. Bəli, biz davam edirik. Hansı ki, bölgələrdən paytaxtımıza gələn avtomobillərə qoyulacaq məhdudiyyətlə bağlı mən danışırdım. Təbii ki, bu məhdudiyyətlər olmayacaq, bu xəbərlər əsassızdır. Bunu Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzinin rəisi Namidan Priyev COP29 günlərində tətbiq olunacaq nəqliyyat planının təqdimatına dair briefingdə deyib. O qeyd edib ki, rayonlardan gələn avtomobillərdə heç bir yoxlamalar aparılmayacaq. Hətta
hatta əgər belə deyək gedişata uyğun olaraq postlar yaradılarsa, məhdudiyyətlər qoyularsa da, təbii ki sürücülərə də alternativ yollar təklif olunacaq və ya həmin sürücülər fasiləli şəkildə buraxıla bilərlər. Briefingdə qeyd olunan əsas məsələlərdən biri də Bakıda 57 avtobus marşrutu üzrə hərəkət sistemində dəyişikliyin olmasına dairdir. Bunu da Yerüstü Nəqliyyat Agentliyinin idarə heyətinin sədri Anar Rızayev bildirib. Belə ki, metronun Koroğlu stansiyasında piramida adlanan ərazidən 3 marşrut işləyəcək. Bunlar 163, 184 və 214 nömrəli marşrutlardır. Üzbəyüz tərəf isə tamamilə COP29 əməliyyatları üçün istifadə ediləcək. Həmin 3 marşrut əsasən Bakının Ramanı, Zabrat qəsəbələrinə, Suraxan rayonu istiqamətinə hərəkət edəcək. Metronun Koroğlu stansiyasına gələn avtobusların əksəriyyəti Ulduz metro stansiyası istiqamətinə yönəldiləcək. Bu da təxminən 12 marşrut deməkdir. Digər marşrutda isə Qara-Qarayev və digər stansiyalara yönəldiləcəklər. Ölkənin şimal istiqamətindən gələn vətəndaşlara da tövsiyə olunur ki, avtovağzal istiqamətinə yönəlsinlər. COP29 iştirakçılarını gedəcəkləri ünvana çatdırmaq üçün 16 nəqliyyat qovşağı yaradılıb. Hansı ki, qovşaqlar həmin o COP29 iştirakçılarının məskunlaşdığı o komplekslərin ərazilərində, yaxın ərazilərdə olacaq. Mən o əraziləri nəzərinizə çatdırmaq istəyirəm. Şıxov, Qoşaqala, Qış Parkı, Portbaku, Dəniz Kənarı Bulvar, İzmir küçəsi, Yasamal rayonu, Bakı Kongres Mərkəzi, Nərmanov rayonu, Xırdalanda Qərb Ulduzu yaşayış kompleksi, Qonaq evi və Xəzridir həmin o məkanlar. Konfransın ilk 4 günündə ondan çox marşrut xətti üzrə avtobusların hərəkətinin fəaliyyəti dayandırılacaq. Bunlar hansı avtobuslarda səlahiyyətli qurum növbəti günlərdə bax bu avtobusları da ictimaiyyətə çatdıracaqlar. Qeyd edək ki, sözü gedən COP29 beynəlxalq konfransı noyabrın 11-də başlayacaq. Cəmi 11 günü əhatə edəcək olan bu konfrans noyabrın 22-sində yekunlaşdırılacaq. Bizdən bu qədər Səlminə xanım, sözü yenidən sizə ötürürəm. Günlər çox sağ olun. Təşəkkür edirik ətraflı məlumat üçün. Hörmət tamaşaçılar, bir daha xatırladaq ki, COP29 günlərində tətbiq ediləcək nəqliyyat planı ilə bağlı ən son məlumatları, açıqlanan təfərrüatları öyrəndik və elə COP29 ilə bağlı xəbərlərimiz davam edir. Qeyd edək ki, BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tərəflər konfransının 29-cu sessiyası zamanı gündəlik 5000 ədək əlavə sərnişinin dəmir yolları vasitəsilə daşınması mümkün olacaq. Bunu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Sərnişin Daşımaları Departamentinin rəisi Azər Fərəcov bildirib. Qeyd edib ki, gündəlik 27 min sərnişin Bakı Dəmir Yolu Vağzalından istifadə etdiyi halda COP29 vaxtı 32 minə yaxın sərnişin bu vağzaldan yararlana biləcək. Departament rəhbəri sərnişinlərin rahat və keyfiyyətli daşınması üçün görülən işlərdən bəhs edib. Təhlükəsizlik tədbirləri gücləndirilmişdir. Bununla bağlı ehtiyat qatarlar hazırlanmışdır. Əlavə olaraq tədbir vaxtı və tədbirdən sonra da sərnişinlərin stansiya və dayanacaqlarda sərbəst hərəkətini təmin etmək üçün hərəkəti tənzimləyən navigasiya sistemləri quraşdırılmışdır. Turniket zalı, gözləmə zalının ərazisi genişləndirilmişdir. Əlavə turniketlər quraşdırılmışdır. 28-dən 36-ya çatdırılmışdır turniketlərin sayını. Bu da nəticədə sərnişinlərin turniketlərdən keçməsinin vaxtını azaldacaq. Milli Məclisin plenar iclasında tibb sahəsindəki kadr çatışmazlığı, həkimlərin əmək haqqının ehtiyacları qarşılamaması kimi məsələlər müzakirə olunub. Həmçinin Ermənistan ərazisində dağıdılan qərbi azərbaycanlılara məxsus qəbristanlıqlar da gündəmə gətirilib. Azərbaycanda həkimlərin əmək haqqısı az olduğundan xaricə üst tuturlar. Nəticədə kadr çatışmazlığı yaranır. Milli Məclisin üzvü Səyyad Aran parlamentin bugünkü plenar iclasında çıxışı zamanı bildirib ki, 1200-1300 manat məvacib həkimlərin ehtiyaclarını qarşılamır. Məsələn, İmişli rayon mərkəzi xəstəxanasında 30 həkim işləyir. Bir çox sahələr üzrə rentgenoloq, travmatoloq, onkoloq, kardioloq, nevropatoloq
psixiatr ixtisaslarında ümumiyyətlə həkim yoxdur. Bəs bunları qutaran nə qədər insanlar olur axı, ixtisaslı kadrlar olur. Bunlar hara gedirlər, hara yox olurlar. Bəzi yerlərdə isə demək olar ki, müəyyən sahələr üzrə yalnız bir həkim var. O boyda rayonda deməli bir nəfərdir. Yaşı çatmış həkimlərlə müqavilə bağlayırlar ki, qal işdə. Niyə? Çünki kadr yoxdur. Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmirəslanov da dəfələrlə tibb sahəsində kadr çatışmazlığı, həkimlərin ixtisaslaşmasındakı problemləri və onkoloji xəstəliklərin icbari tibbi sığorta zərfinə daxil edilməməsi kimi məsələlərin gündəmə gətirildiyinə diqqət çəkib. Deputat Aqil Abbasov çıxış yolu kimi tibb universitetini bitirənləri təyinatla ehtiyac olan bölgələrə göndərilməsini təklif edib. Hər il universiteti tibb universiteti nə qədər tələbə qurtarır? Və onlara niyə təyinat vermirlər həmən boş olan Alcəbədi, Füzuli, Beyatdədi, Səyahat müəllim, Müştəri, hər yan rayonda vakansiyalar boş qalıbdır. Niyə onlara təyinat vermirlər ki, bala sən oxutmuşam, dövlət pulunu çəkib, yataqxanasında qalmışsan, ged indi də 2 il, 3 il işte həmən rayonlarda və onlara da imtiyaz da. Məsələn, Xan kəndində buraya getmək istəyir, qırğın gedir, işləməyə getmək istəyir. Çünki mənzillə təmin olunurlar, maaşları yüksək, müəyyən imtiyazları var. Eləcə də həmin həkimlərə təyinat versinlər, geçsinlər, işləsinlər. Ermənistan ərazisində dağıdılan Qərbi Azərbaycanlılara məxsus qəbirstanlıqlardan danışan Qərbi Azərbaycan Təşəbbüs Qrupunun rəhbəri Əziz Ələkbərli 600 qəbirstanlıqdan cəmi ikisi, Amasya rayonunun Qaranamaz və Kalinino rayonunun Cücəkənd qəbirstanlıqlarının salamat qaldığını bildirib. Onun sözlərinə görə hazırda 3 qəbirstanlıqla bağlı araşdırma işləri aparılır. Plenar iclasda eyni zamanda uşaq yaşına dair məsələyə baxılması da təklif olunub. Bildirilib ki, beynəlxalq konvensiyada uşaq yaşı 18 yaşadək qəbul olunsa da, Azərbaycanda 14 yaşda uşaq yaşı bitir və gənclik yaşı başlamış sayılır. Digər bir təklif isə qanunvericilik dili və hüquq terminologiyası şöbəsinin yaradılmasıdır. Mərkəzi Bank növbəti dəfə uçot dərəcəsini sabit saxlayıb. Qurum faiz dəhlizinə dair iclasında uçot dərəcəsinin 7,25% saxlanılması barədə qərar qəbul edib. Faiz dəhlizinin aşağı həddi 6,25%, yuxarı həddi isə 8,25% saxlanılıb. Yenilənmiş oktyabr proqnozlarına görə ölkədə illik inflyasiya bu ilin sonuna 5,1%, 2025-ci ilin sonuna isə 5,8% olacaq. Mərkəzi Bankın sədri Talih Kazımov Respublikada inflyasiyanı artıran və azaldan amilləri açıqlayıb. Əsas artıcı dekompozisiyaya baxdıqda əsas artıcı təsir ticarət tərəfdaşlarda olan inflyasiyadır. Azaldıcı tərəf, azaldıcı da amil nominal effektiv məzənnənin möhkəmlənməsidir və 9 ay nəticələrinə əsasən bu 4,9% möhkəmlənmişdir. Xarici amillərə baxdıqda, inflyasiya təsir edən amillərə baxdıqda, ticarət tərəfdaşların inflyasiyası 9 ay nəticələrinə əsasən 12,2% təşkil etmişdir. Davam edirik, növbədə dünya gündəmindən seçdiyimiz xəbərlər var. İspaniyanın cənub-şərqində tüğyan edən daşqınlar nəticəsində ölənlərin sayı 205-ə çatıb. Noyabrın ikisinə dək krallıq ərazisində ümummilli matəm elan edilib. Rəsmilər xeyli sayda itkin düşənlərin olduğunu bildirsələr də, onların sayı məlum deyil. Bildirilib ki, dağıdıcı hadisəyə səbəb həm də güclü qasırğadır. Şərqi Avropa cəhəfəsində müharibə davam edir. Rusiyanın hərbi rəhbərliyi əməliyyatlar barədə yeni məlumat yayıb. Bildirilib ki, Rusiya ordusu Donetsk vilayətinin Leonidovka yaşayış məntəqəsini ələ keçirib. New York Times nəşri isə Donbassda müharibənin gedişatını araşdırıb. Bildirilib ki, Ukrayna prezidenti Volodimir Zelenskinin Amerika Birləşmiş Ştatlarında qəbul edilməyən qələbə planı fonunda Rusiya ordusunun Donbassda sürətlə irəliləməsi diqqət çəkir. Ötən il Kiyevin böyük əks hücum əməliyyatı uğursuz olsa da Rus qoşunlarının irəliləməsi də ləng idi. Lakin təkcə oktyabrda Rusiya 2022-ci ilin yayından bəri ən böyük irəliləyişə nail olaraq Ukraynanın müdafiə xətlərini sıxışdırıb.
Şimali Koreyanın Xarici İşlər Naziri Cho Son-hui'nin Rusiyalı həmkarı Sergey Lavrov'la görüşü olub. Şimali Koreya rəsmisi ölkəsindən Rusiyaya olan dəstəyini dilə gətirib. Şimali Koreya Birləşmiş Ştatlar və Qərbin hegemonluğuna son qoymaq, beynəlxalq nizamı təmin etmək üçün mübarizə aparan Rusiya ordusunun qələbəsinə inanır. Bu qalibiyyət əldə olunana kimi dostlarımızın yanında olacaq. Müharibə propagandası Birləşmiş Ştatlar Cənubi Koreya müttəfiqliyini nüvə əsaslı tərəfdaşlığa çevirib. Bu addım Koreya yarımadasında qüvvələr balansının pozulması riski deməkdir. Xəzərin incisi olan Mirvari gəmisi 2 illik fasilədən sonra yenidən istifadəyə verilib. Özü də yeniliklərlə. Gəmidə səyahətə çıxanlar arasında əməkdaşlarımız da olublar. Bakı bulvarının incisi Mirvari gəmisi 2 illik fasilədən sonra yenidən Xəzərdədir. Mirvari Bakı bulvarı ərazisində olan ən böyük gəmidir. 3 mərtəbədən ibarət olan bu gəmi 461 nəfərin istifadəsi üçün nəzərdə tutulub. Gəmi 3 göyərtə və 2 VIP olmaqla 4 zaldan ibarətdir. Həmçinin gəmi səyahəti zamanı restoranda da əyləşmək mümkündür. Restoranın 4 zalı var. Böyük zallar 150-100 nəfər üçün, kiçik zallar isə 25 nəfər üçün nəzərdə tutulub. Bir dəniz turunun müddəti 30-40 dəqiqə davam edir. Tur bitdikdən sonra gəmi öz dayanacağına, yəni dəniz vağzalına yenidən qayıdır. Gəmidə əsaslı təmir bərpa işləri aparılıb, interyeri və xarici fasadı yenilənib. Bu tamamilə yeni marşrut xəttidir, təhlükəsiz, eyni zamanda dənizin dərinliyinin ölçülməsi, batimetriya işləri aparıldı və dənizin bu hissəsinin daha dərin və gəminin hərəkəti üçün daha əlverişli olduğu müəyyənləşdirildi. Yəni gəminin hərəkət istiqamətinin dəyişdirilməsi tamamilə bununla bağlıdır. Gəmidə təhlükəsizliyi, sularda nəqliyyatı polis idarəsi, eyni zamanda dənizkənarı bulvar idarəsi mühafizə xidməti həyata keçirəcək. Sakinlərin və turistlərin marağı nəzərə alınaraq dəniz turunun qiymətində dəyişiklik edilməyib. 2015-ci ildə qoyulan qiymət olduğu kimi saxlanılıb. 6 yaşına qədər uşaqlar ödənişsiz, böyüklər isə 5-10 manat ödəməklə Mirvari gəmisinin turundan yararlana bilərlər. Xatırladaq ki, Mirvari turunu 2 il öncə dayandıran səbəblərdən biri Xəzər dənizində suyun səviyyəsinin aşağı inməsi olub. Nərmin Mayıs qızı, Vasif Miradəmoğlu, ARB xəbər. Bugündən 2 və 11-ci sinif şagirdlərinin elektron yer dəyişməsinə başlanılıb. Müxtəlif səbəblərdən 10-cu siniflərə qeydiyyat üçün gecikən şagirdlər də 1 noyabr və 1 dekabr tarixlərində ümumi təhsil müəssisələrinə qəbul üçün portal vasitəsilə müraciət edə bilərlər. Məktəbə hazırlıq qrupları və 1-ci siniflərinin yer dəyişməsi prosesi isə noyabrın 25-i saat 11-dən etibarən aktiv ediləcək. Bakı Dövlət Universiteti ilə ARB 24 telekanalı arasında imzalanan əməkdaşlıq müqaviləsi çərçivəsində 3-cü Newslab təlimi başa çatıb. Təlim proqramını uğurla başa vuran 50% iştirakçı ARB 24-də işlə təmin olunub. 6 nəfərə isə sertifikatlar təqdim edilib. Bakı Dövlət Universiteti ilə ARB 24 televiziyasının birgə layihəsi olan News Lab-in 3-cü təlim proqramı uğurla yekunlaşdı. Layihənin müvəffəqiyyətlə başa vuran iştirakçılara sertifikatlar təqdim edildi. Onlar həm də ARB 24-ün əməkdaşları sırasına qoşulmaq şansı qazandılar. 3 ildir ki, bu proqram həyata keçirilir və bu proqramın həyata keçirilməsində başlıca məqsəd jurnalistika fakültəsinin tələbələrinin müəyyən ARB 24 tərəfindən təşkil olunmuş təlimlərə cəlb edilməsi və təlimlərin müvəffəqiyyətlə
müvəqqiyyətlə başa vurmuş tələbələrimizi işlə təmin etməkdir. Birinci, ikinci, yəni proqramın ilk iki mərhələsinin gecişatı zamanında bizim ondan yuxarı tələbəmiz burada ARB24 kanalında işlə təmin olunmuşdur. Tələbələr arasında çox rəğbətlə qarşılanır, çox maraqlı qarşılanır və inşallah mən inanıram ki, tezliklə biz onun dördüncü artıq mərhələsinə start verəcəyik. Jurnalistika təhsilinə Flagman Universitet kimi ilk dəfə məhz Bakı Dövlət Universitetində başlanılıb. Peşəkar kadr hazırlığı sistemində bu ali təhsil ocağının rolu əvəzsizdir. 1969-cu ildən jurnalistika şöbəsi fakültəyə çevrilib və bu il 55 illiyini qeyd edir. ARB 24 yarandığı gündən etibarən Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinin bazasında yaranıb, belə demək mümkündürsə. Yəni, biz qeyri-rəsmi şəkildə Newslab təlimini həyata keçirirdik. Bütün tələbələri gətirirdik, öyrədirdik və işlə təmin eləyirdik. Bəlkə də bu ondan irəli gəlir ki, burada işçi qüvvəsi əsasən Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinin yetirmələri olub. Biz bu şəraiti uşaqlar üçün yaratmışıq. Və ona görə də sonraki mərhəldə də biz belə qərara gəldik ki, artıq qeyri-rəsmi şəkildə olan belə bir layihəni biz rəsmiləşdirək. NewsLab layihəsinin iştirakçıları 2 ay nəzəri, 3 ay praktiki olmaqla 5 ay təlim keçiblər. Onlar xəbərin yazılma qaydalarına, stand-up'ın tələblərinə və diksiya dərslərinə yiyələniblər. Daha sonra bu biliklərini çəkiliş meydançalarında hadisə yerində tətbiq ediblər. ARB24 kanalının Bakı Dövlət Universitetinin jurnalistika fakültəsi ilə birgə həyata keçirdiyi NewsLab layihəsinin iştirakçılarından biriyəm. Layihə çərçivəsində mən və mənimlə birgə buraya üzv olan dostlarıma studiya verilişlərinin aparıcılığı haqqında simulyasiyalar həyata keçirildi, eyni zamanda xəbər dili və efir dili öyrədildi. Bununla yanaşı montaj biliklərimizdə inkişaf elətdirdik. Hal-hazırda mən və digər yoldaşlarımla birlikdə burada öz işimizi davam etdiririk. Bu təlim vasitəsilə mən ilk iş yerimi tapdım. Əslində, universitetdə bizə nəzəri baxımdan jurnalistikanı öyrədirdilər. Sadəcə, biz praktiki baxımdan universitetdə çox da bilikləri yiyələnə bilməmişdik. Ancaq NewsLab bizə o şəraiti yaratdı. Gəldik, biz burada jurnalistikanın mətbəxini gördük. Layihənin əsas üstünlüklərindən biri təkcə jurnalistika ixtisası üzrə deyil, digər ixtisaslardan da tələbələrin seçilməsidir. Təlimə universitetin 4-cü kurs tələbələri ilə yanaşı magistratura pilləsində oxuyanlar da qoşula bilərlər. Hörmətli tamaşaçılar, adətən buraxılışımızın yekununda sabah eyni vaxtda görüşəcəyik deyib sizinlə sağollaşırdıq. Amma nəzərinizə çatdırmaq istərdim ki, bu ARB xəbərin bu adda sonuncu buraxılışıdır. Qismət olsa yeni layihələrdə görüşəcəyik. Bunların xəstəliyi var budur.